vətəndaşlar çox acınacaqlı vəziyyətdədir. Şəxsən mənim özümə neçə dəfələrlə nə işimi demişəmsə, hamısı boşa çıxıb. Bizi bu başçının əlindən alasız. Kanalımıza müraciət edən Mirhasil Məmmədov İmişli rayon icra hakimiyyətinin rəhbəri William Hacıyevdən şikayətçidir. O qeyd edir ki, icra başçısı sakinlərin problemlərini həll etmir. İlk növbədə İmişli rayonuna güclü tapşırıq verilsin. Yevlağın icra başçısı ilə Akstafanın icra başçısını törətdiyi haqq hesabın bir neçəsi yox, bəlkə 150% İmişli rayonundadır. Xahiş edirəm cənab prezidentimizdən və Mehriban xanımdan. Xahiş edirəm vətəndaşlara tutulan günləri, vətəndaşların başına açdığı bu icra hakimiyyətinin işçilərindən tutmuş nümayəndələrinə qədər və özünə qədər bu İmişli rayona bir heç olmaya güclü sərəncamlar verilsin ki, bizi bu icra başçısının əlindən alsın. Biz ücə artıq bezmişik. Bilmirik, burada icra başçısı William Hacıyevdir, yoxsa burada mühafizə polisidir icra başçısı, yoxsa mavinləridir, yoxsa nətər deyim, onun nümayəndələridir. Ayda bir dəfə icra başçıları yoxlansa yerində, cərmə olunsa, bunlar özlərinə qoyular. Vətəndaşlarla rəftar eləməkləri də bilmirlər, nətər danışmağı da bilmirlər, heç o dediyi sözləri də yerinə yetirmirlər. İcra başçısını eşidən də yoxdur burada. Çünki öz başınaçılıqdır. Hərənin firması var, hərənin, nətər deyim, əkin sahəsi var, hərənin öz pekarnısı var, hərənin bir marketi var, onun dalına düşüblər. Öz qohumlarının, ağrəbələrinin işə qoymaqla başları qarışıqdır, qıraq vətəndaşlara bunlar baxmır. Vətəndaş əlavə edir ki, rayonda kişilərdən çox qadınlara iş verilir. Sualım Sahil Babayev cənablarınadır ki, özünə dost mərkəzi kimə şamil edilib və necə şamil edilib? İmişli rayonunda 800 nəfərin adı var, handa bu dəyəqan özündə 30 nəfər işləyir. İşə 30 nəfər gedir. 800 nəfər, 600 nəfər işçilər götürürlər. Kişiləri götürmürlər, qadınları götürürlər işə. Bu harda görünüb? Kişilər dura-dura bunların həyat yoldaşlarını işə götürürlər. Üç hissiyə bölünüb. İmişli rayonunda özünə dost mərkəzinin işin atıblar William Hacıyevin üstünə. Sonra, nətər deyim, məşğulluqda bir müdür var, onun üstünə atıblar. Ondan sonra o da müdür də atıb mavinin üstünə, mavin də atıb istarşının üstünə. Qalmışsan çıxılmaz vəziyyətdə. Bax, beləncik bir şeylər İmişli rayonunda baş alıb gedir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə, vitse-prezident Mehriban Əliyevaya və nazirlərə səslənir. O, İmişli rayonunun icra başçısı haqqında tədbir görülməsini və bu problemin aradan qaldırılmasını xahiş edir. Amma çox xahiş edirəm. Artıq dərəcədə. Cənab prezidentimizdən də, Mehriban xanımdan da, Sahil Babayev cənablarından da, digər nazirlərimizdən də səslənirəm ki, heç olmaya mənim səsimə səs versinlər, məni qəbul eləsinlər. Vətəndaşlar çox acınacaqlı vəziyyətdədir. Şəxsən mənim özümə neçə dəfələrlə nə işimi demişəmsə, hamısı boşa çıxıb. Bizi bu başçının əlindən alasız. İmişli rayonun bir neçə yerləri də satılıb, bir neçə yerləri də zəbt olunub. Demək olar ki, əyəq basmağa yer yoxdur, hamısı satılıb. Xahiş edirəm, bu haqda bir tədbir görəsiniz.